Qarşılayaq HP Pavilion X360 modelini. Həm planşet, həm də notebook kimi istifadə edə biləcəyiniz super bir model. X360 adından da bəlli olduğu kimi bu notebooku 360 dərəcə çevirib planşet kimi də istifadə edə bilərik. Təbii ki, burada ekran toxunuşludur. 14 inç ölçüyə malikdir, Full HD və IPS matrisana. Prosesor burada Intel Core i5 120U 512 GB M.2 sürətli SSD və 16 GB-dakı operativ yaddaşdır. Baxmayaraq ki, burada daxili video karta Intel Iris durur, amma sadə oyunları və yaxud ki Photoshop kimi proqramları burada istifadə edə bilərsiniz. Notebookun bir hissəsində 2 ədəd sürətli USB 3 portu, kart reader, digər tərəfində qulaqlıq üçün AUX, Type-C və HDMI portları da mövcuddur. HP Pavilion X360 evdə, ofisdə və biznes işlərinizdə sizə tam şəkildə kömək edə biləcək bir modeldir. Nəqd şəkildə 1599 manata endirimli qiymətidir. Bir kart tam kart sahibləri də ayda 100 manat ödəməklə iComp-dan belə bir super bir şey əldə eləyə bilər.